Alma yığımından xeyli vaxt ötsə də məhsulu sata bilməyən təsərrüfatçılar hələ də qalmaqdadır. Xaçmaz rayon sakini Aydın Əspəndiyev 5 hektar alma bağından əldə etdiyi məhsulun təxminən 40%-ini sata bilməyib. Sata bilmədiyi almanın bir hissəsi zay olduğundan zibilliyə atıb. İl müddətində qulluq zamanı budamasından başlamış və dərmanlanmasından ta gəlib məhsul yığımı və o məhsulun sortlaşmasına kimi çəkilən zəhmət son anda fermeri qani etmir, qiymət çox aşağı satılır, ortada qalan məhsul atılır, çaylara tökülür, kənara tökülür, o çürüyür, məhv olub çıxıb gedir. Qubalı təsərrüfatçıların bir qismi isə sata bilmədiyi məhsullarını meyvə qurutma sexinə verir. Rayonun Rusov kəndində fəaliyyət göstərən meyvə qurutma sexinə meyvəni təhvil verərək ya pulunu, ya da qurudulmuş məhsulu geri almaq mümkündür. Mövsüm vaxtında biz meyvəni hətta 1 manata yeşiyini qəbul edirik. Deməli, bu ağac dibi gedir. İkinci sortlu almalar gedir ki, hansı ki bazarda satılmır. Əgərsə o hazır quru meyvə götürürsə, o çəkilən xərcləri ödəməklə, çəkilən xərcləri, hansısa bir kilosunda, yaş meyvənin kilosunda 5 qəpik, 6 qəpik kilosunu ödəməklə, oldukça qurudulur. Son aylar təsərrüfatçıların çoxu meyvələrini çay kənarına atmaqdansa, meyvə qurutma sexlərində qurutmağa üstünlük verirlər. Qubanın Rustov kəndində olan bu meyvə qurutma sexinə isə hər gün 3 tona yaxın məhsul gətirilir. Meyvə qurularının alıcıları da az deyil. Satıcı bildirdi ki, hər gün 10-15 kilogramdan çox alma və armud qurusu satır. Biz məsələn alırıq ki, 1 manat alırıq, 1 manat 50 qəpik qoyuruq. Armud qaxını alırıq 3 manata, 3 manat 50 qəpik, 4 manat satırıq. Yəni qiymətlər budur. Tələbat necə var mı bu qurulara? Bəli, tələbat var. 150 min hektara yaxın meyvə bağı olan Quba rayonunda cəmi bir qurutma sexi fəaliyyət göstərir. Bu isə tələbatı tam şəkildə ödəmir. Xaçmazda isə meyvə qurutma sexi ümumiyyətlə yoxdur. İş adamlarımı qurutma sexləri yaratsalar, bizim bu məhsulumuzun itkisi tamamilə azalar. Tehran Orucoğlu, Məhrən Feyzullayev, Xaçmaz, Quba.